Salam hörmətli izləyicilərimiz, xoş gördüm sizləri. Bugün Masazır qəsəbəsində sizlər üçün gözəl bir mənzilimizi təqdim edirəm. Mənzilimiz Masazır qəsəbəsi Əliyev Vahid prospektində yerləşir. 8 mərtəbəli binanın 8-ci mərtəbəsindədir. Mansard deyil, qanuni mərtəbədir və bunun üstündə də dubleks eləmək üçün, dubleks mənzil yaratmaq üçün, otaq yaratmaq üçün yerdə var. Bax, bu gördüyünüz evimizin salon hissəsidir. Mənzilimiz 81 kvadrat kupçada əks olunmuş yaşayış sahəsi var. Hörmətli izləyicilərimiz, müqavilədə isə 96 kvadrat yaşayış sahəsi var. Mənzilimiz tam kupçalıdır. 3 otaqlı mənzildir, qanuni. 3 otaqlı, 3 balkonlu mənzildir, hörmətli izləyicilərimiz. Paket kupçası var, ipoteka şərtlərinə, bank şərtlərinə tam uyğun vəziyyətdədir. Qiymət 127 min manatdan satışa çıxıb, bazar qiymətinə uyğun, stabil orta qiymətdir. Buyurun, kimi bu evin arzusundadırsa buyurub müraciət eləyə bilər, evimizə gəlib baxış keçirdə bilər, hörmətli izləyicilərimiz. Ev super təmirli və əsas odur ki, tam əşyalı vəziyyətdə satılır. Heç bir gördüyünüz əşya mənzildən götürülməyəcək. Qiymətə daxildir yenicə alınmış əşyalarımız. Kombi sistemi, radiator, hər bir şərait var evimizdə. Mənzildə 3 balkon var. 2 yataq otağından və bir salondan. Bax, bu bir balkonumuz. Göstərəcəm bir-bir hamısını sizə. Böyük, uzun koridora malik mənzildir. Giriş hissəsini təqdim edim sizlər üçün. Bax, bu giriş hissəsi, evdə nə lazımdırsa yaşam üçün hər bir şərait yaradılıb. İnternet xəttinə qədər var. Bax, burada gözəl bir xoş mebel yığılıbdır. Gözəl mozaika tipli yer kafellərindən, metlaqlarından istifadə olunub. Görünüş super. Mərtəbə mənzilin demək olar ki, döşəmədən tavana qədər olan hissə təmiz 3 metr 10 santı məsafəsi var. Bu bir yataq otağımız, hörmətli izləyicilərimiz. Bu yataq otağımız boşdur, amma çilçıraq, spot lampaları öz yerində, pərdələr və bu yataq otağından da balkona çıxış var. Hörmətli izləyicilərimiz, bax, göstərim sizə də. Burada balkon da var, kombi sistemimiz də var, göstərim sizə də. Binada qaz xətti var, binada ümumiyyətlə qaz var. Bu isə, bax, kombi xəttimiz göstərim sizə hal-hazırda işlək vəziyyətdədir. Gözəl mənzil sizin təqdimatınızdadır, hörmətli izləyicilərimiz. Videomuzu like edib bəyənməyi unutmayın. 2 yataq otağı, bir salon, mətbəx, sanitar qovşaq, hamam otağı ayrı-ayrı olmaqla. Bu isə böyük yataq otağımız. 81 kvadrat kupçada əks olunmuş sahəsi var. 96 kvadrat müqavilədədir. Bax, burada da balkon var. Hörmətli izləyicilərimiz, 2 yataq otağı, bir salonda yataq otağı var. Çilçıraq, spot lampalar, hörmətli izləyicilərimiz. Yataq dəsti yeni alınıb. Evimiz bu vəziyyətdə satılır. Tam əşyalı. Evimizdə yaşayış yoxdur. Görürsünüz bu pirxoş hissəsini, çox böyük sahəyə malik bir evdir. Tavan hündür, geniş, ürək açan. Bu isə sanitar qovşaq hissəmiz. Görürsünüz, hər bir şərait var. Evdə yaşam yoxdur. Evimizdə hal-hazırda kombi işlək vəziyyətdədir. Bu isə hamam otağımız və burada da duş kabin üçün yer ayrılıb və qoyulub. Hər bir aksesuar da var. Unitaz, oydadır, şulka, quruducu aynamız var. Həm işıqlı, həm isitməli buxar üçün. Duş kabinimiz var, duş var. Bir sözlə möhtəşəm bir ev, hörmətli izləyicilərimiz, sizin təqdimatınızda. Qiymət 127 min manat bu vəziyyətdə, əşyalı vəziyyətdə satılır. Qanuni 3 otaq, 3 balkonlu, radiatorlarımız işlək vəziyyətdədir. Bu isə mətbəx sahəmizdir. Görürsünüz, hər bir şərait var. Sadəcə evə alan öz şəxsi paltarını, qab-qaşığını götürüb gəlib evdə rahat yaşaya bilər. Paltar yuyandır, soyuducudur, qaz, aspirator, hər bir şey işlək vəziyyətdədir. Hörmətli izləyicilərimiz, görürsünüz, qəşəng bahalı aspiratordur. Qaz xətti, qaz var, suyumuz var, Qaz xəttimiz gəlir, hörmətli izləyicilərimiz. Möhtəşəm. Oturma, yemək yemək üçün, istirahət eləmək üçün stol stullarımız var. Yerin xalçasına qədər var, tablolara qədər var. Bir sözlə möhtəşəm. Möhtəşəm bir ev. Yenə xatırladıram, qiymətimiz 127 min manat, 81 kvadrat kupçada, qanuni 3 otaq, 8 mərtəbəli binanın 8-ci mərtəbəsi, müqavilədə isə 96 kvadrat yaşayış sahəsindən ibarətdir. Orta bazar qiyməti hesablanıbdır, baha deyil, hörmətli izləyicilərimiz. Binamız qazlı bina, kombi işlək vəziyyətdədir. Bir sözlə möhtəşəm. Yəni belə evlərin adətən qiyməti 130-140 min arasıdır. Bu isə evimiz əlim yanlı vəziyyətdə satılır. Hər bir iş bahalı pərdələrimiz var, görürsünüz. Künc pərdə. Görürsünüz, dörd bir tərəfdən köşkdən gələn bir pərdə. Hər bir əşyası evimizin içində qalacaq. Buyurun, hörmətli izləyicilərimiz, mən evin bütün detallarını, xülalarını sizlər üçün çatdırdım. Növbə sizdədir. Kimin bu evin arzusundadırsa buyurub əlaqə nömrələri ilə əlaqə saxlaya bilər. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.